Milli Strateji Düşüncə Mərkəzinin rəhbəri İsa Qəmbər Amerikanın səsinə müsahibəsində Azərbaycanda siyasi islahatlarla bağlı tutan informasiya agentliyinin direktoru Mehman Əliyevin fikirlərinə münasibət bildirib. O həmçinin ölkədə siyasi idarəçiliklə bağlı islahatların vacibliyini də qeyd edib. İsa bəy, tutan informasiya agentliyinin direktoru Mehman Əliyev siyasi islahatlara yumşaq keçidlə bağlı təkliflərlə çıxış edib. O konstitusiyalı monarxiya və prezident parlament idarəçiliyi üsulunu təklif edib. Sizin münasibətiniz necədir buna? Məncə, Mehman Əliyevin həmin təkliflərində monarxiya əsas məsələ deyil. Əsas məsələ parlamentli ölkəyə sistemə keçid təklifidir. Sadəcə olaraq, monarxiya söhbətini ortaya salmaqla Mehman bəy bir tərəfdən elə bil ki, bir yüngülvari ironiya edibdi və bir növ hakimiyyətə sual yönəldi. Sizin məqsədiniz nədir? Gerçi məqsədiniz monarxiya keçməkdirsə, bunu açıq deyin, cəmiyyətini açıq danışın. Ancaq eyni zamanda məncə Mehman bəyin əsas məqsədi həm də o təklifini ictimaiyyət üçün maraqlı eləməkdir. Yəni ki, o mövzu ətrafında diskussiya, müzakirəyə səbəb olmaqdır və əslində qalsa da məqsədinə çatıbdır. Bəlkə də bu monarx söhbəti olmasaydı, Mehman bəyin bu təklifi ilə bağlı bu qədər müsahibələr alınmazdı. Ölkədə konstitusiyalı monarxiyaya keçid təklifi cəmiyyətdə ciddi tənqidi fikirlər doğurub. Sizcə, cəmiyyət hansı səbəbdən konstitusiyalı monarxiya idarəçiliyinin əleyhinədir? Azərbaycan xalqı əslində qalsa dünyanın saat ən müasir xalqlarından biridir. 100 ildən əvvəl bu xalq parlamentli respublika qurubdu və bu dəyərləri qəbul edibdi, bu dəyərləri inkişaf etdirmək istəyibdi. Və 1991-ci ildə müstəqilliyi bərpa etdikdən sonra da Azərbaycan xalqının iradəsi ilə 1918-ci ildə qurulmuş cümhuriyyətin varisi kimi biz yola davam eləmək qərarı qəbul eləmişik. Bu ölkə, bu xalq, bu cəmiyyət əslində qalsa müsavatçılıq dəyərlərinə bağlı bir xalqdır. Cümhuriyyət dəyərlərinə, parlament dəyərlərinə bağlı bir xalqdır. Ona görə də monarxiya təklifləri Azərbaycan cəmiyyəti üçün, Azərbaycan xalqı üçün məqbul söhbət deyil. Xalq bunu qəbul etmir, xalq bunu orta əsrlərə dönüş cəhdi kimi qiymətləndirir. Ona görə də xalqın reaksiyası da bu yöndədir. Xüsusən də demokratik ictimaiyyətin, müsavat partiyasının və digər siyasi qüvvələrin əksəriyyətin mövqeyi dediyim istiqamətdə monarxiyanı tamamilə qeyri-məqbul, hətta müzakirə mövzusu olmayacaq bir məsələ hesab edir. Ölkənin əksər müxalifət partiyaları parlamentdə respublika üsul idarəçiliyini dəstəkləyir. Sizcə, mövcud şəraitdə bu necə mümkün ola bilər? Bunu dediyim kimi, cümhuriyyət dəyərlərinə, parlament sisteminə bağlı olan bir xalq kimi, bir cəmiyyət kimi 1991-ci ildən bu tərəfə hər zaman bu məsələ gündəmdə olubdur. Əslində qalanda biz də 1992-ci ildə xalq cəbhəsi formatında hakimiyyətə gələrkən planlarımızda var idi ki, tədricən prezident səlahiyyətlərini məhdudlaşdırıb, parlamentin səlahiyyətlərini genişləndirmək lazımdır və hakimiyyətimiz bir il çəkməsəydi, davam eləsəydi, o proses gedəcəkdi. Sonrakı illərdə də Müsavat Partiyası da, bir çox başqa aparıcı siyasi qüvvələr də müxtəlif zamanlarda təkliflər irəli sürüblər, parlament respublikasına keçidindən bağlı ideyalar, konsepsiyalar irəli sürüblər. Elə son vaxtlarda da mən 2012-ci ildə İctimai Palatan Koordinasiya Şurasının ortaya çıxartdığı təkliflər paketini xatırlayıram. Orada da məqsəd Azərbaycanın parlament respublikasına keçməsi idi. 2016-cı ildə biz Milli Strateji Düşüncə Mərkəzi olaraq böhrandan imkana yol xəritəsi adlı bir sənəd hazırlamışdıq. Həmin sənədin də məqsədi Azərbaycanda parlament respublikaya keçid idi. Bu aktuallığın indi də saxlayır. Əslində qalsa hakimiyyətin özündə də dərk edirlər ki, əvvəl-axır buna keçmək lazımdır. Və bunun yolu da ciddi bir konstitusiya islahatından keçir. Ya yeni konstitusiya qəbul edilməlidir, ya ciddi bir konstitusiyon dəyişikliklər baş verməlidir. Və orada da bütün bu məqamlar göstərilməlidir. Səlahiyyət bölgüsünün dəyişməsi, parlamentin səlahiyyətinin artırılması və eyni zamanda buna gedən yolda gerçək bir parlament seçkisi keçirmək üçün proporsional qaydada, yəni siyasi partiyaların əsas rəqabəti ilə normal bir parlament seçkisi keçirmək ideyası qüvvədə qalır. Yolu budur, başqa bir yol yoxdur. Əvvəl-axırda bunu hər kəs qəbul etməli olacaq, çünki bəşəriyyətin inkişaf yolu buradadır. Parlament respublikasının, prezident respublikasının nisbətən daha üstün olması da qəbul olmuş, təsdiq olunmuş bir həqiqətdir.